6 fevral, o mənfur gecə. Nələr gətirmədi Azərbaycana, qəriy nələr keçər əsrlər keçə. Tarix bağışlamaz onu vicdana. O gecə vicdanın sustu səsi də, İnsanlıq adına ləkə vuruldu dünyanın ən böyük müsibəti də. O gecə yaşandı matəm vuruldu. 26 fevral, Xocalı günü. Günlərin qarası, günlərin pisi, yayıldı ərkədə insanın ünü. Allah bağışlamaz zülümkar kəsi. Şəhidlər qürurlu ölümləri ilə tarixə ən böyük dastan yazdılar. Dünya şeir eləyib öz gözləri ilə. İnandı yoxsa ki, inanmazdılar. İlahi, ilahi bu nədir, bu dəhşət nədir? Tarixdə görünməz müsibət nədir? Qanlar axı axı selə dönübdü. Xocalı, Xocalı qanlı bir gölə dönübdü. Bugün cəhənnəmi yaşayıram mən, dözülməz əzabı daşıyıram mən. Bir körpəyə baxın, qolları sınmış, insan da bu qədər zalim olarmış. Yox, yox, daha dözmürəm, dözə bilmirəm. Ayağım tutulub gəzə bilmirəm. Gözlərim kör ola, görməyəydi kaş. Bədəndən ayrılıb tənha qalıb baş, uzaqda bir qızın gözü oylu. Biri dərsindən tamam soylu. Ah, nələr çəkirəm, yanır bu ürək. Sizin qisasınız alınsın gərək, hanı bu dünyada ədalət hanı? Atacan, atacan, niyə dinmirsiniz? Məni yalqız qoyub hara gedirsiniz? Sizsiz bu dünyada qalacam yetim. Bilmirəm nə edim, hara gedim. Əlini mənə verək qoca ana. Qoy kömək eləyim, qaçaq bir yana, bəlkə xilas edə bildim mən səni. Odur ki, mənə ver tez o əlini. Atın güllələri durmadan yenə. Hamınız birlikdə düşmən üstünə, yaşarsaq sonu dək vuruşarıq biz. Unutmaz millətim, vətənim məni. Yaşadan hər zaman yaşadar məni, hər kəs öləcəkdir, ölüm bir haqdır. Vətən üçün, vətən üçün ölənlər yaşayacaqdır. Öldü bir əsgər də qəhrəman oldu. Bir ömrə həyata son qoyuldu. Allah rəhmət eləsin ölənlər sizə. Həm mərhəmət etsin millətimizə. Şəhidin məkanı əbədi cənnət. Bunu dərk etsəniz böyükdür hikmət. Öldün ölümünlə ucaldın əsgər. Xalqımız hər zaman qədrini bilər. Şəhidsənsə uca bir zirvədəsən. Bu xalqın, millətin ürəyindəsən. Ah, düşmən nə qədər acımasızsa. Körpəyə, qocaya heç baxmırsan, dağdıb taladın sən Xocalımı. Səhraya döndərdin gülüstanımı. Xocalım məhv oldu, dağıldı Allah. Bugünün yaşamaq ağırdı Allah. Xocalım, Xocalım qoy sənə baxım doyunca. Bəlkə görüşmədik ömür boyunca, baxıram Xocalım viran görünür. Hər kəsin gözləri giryan görünür. Yurdun toz torpaqdan duman içində. Xocalım yamandan yaman içində. Erməni deyiləm, ürək yoxmuş. Zülümkar dünyada nə qədər çoxmuş. İstərdim yaşayım ağrı, acısız. Neynərəm yaşayım mən Xocalsız. Dağılsın bu dünya, dağılsın daha. Çıxmaq istəmirəm onsuz sabaha. Ah, nələr yaşadık, nələri gördük. Öldüksə də fərəhli ölümlə öldük. Günahsız kəslərin məhv olmasına. Bu gecə ağladı ulduz da ay da. Təbiət özü qara geyindi. Bir tək ermənilər güldü sevindi. Erməni bir quduz itiymiş Allah. İnsanlıq adını itirmiş Allah. Bugün bir sınaqda yaşadı xalqım. Ən böyük kədəri danışdı xalqım. Qoy bilsin, eşitsin ermənilər. Qisas qiyamətə qalmaz deyirlər. Heç vaxt, heç vaxt unutmarıq Xocalım səni, bugün susturarıq mənfur düşməni. Nə qədər yazsam da Xocaldan mən. Milyonda birini yaza bilmədim, qan qoxusu gələ sətirlərimdən. Səhvləri düzədib poza bilmədim, səhvləri düzədib poza bilmədim.